Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefqahu qavli. Amma ba'd. Əziz və dəyərli qardaş papazlarım, hörmətli dinləyicilər, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərinin izahı silsiləsine davam edirik və Buluğul Maram kitabında olan növbəti fəslin digər hədislərinə keçid alırıq. Hansı ki, bu fəsil nəzasətdən təmizlənmək, nəzasətin təmizlənməsi və onun bəyanı haqqında olan fəsildir. Və bu fəslin altındakı ilk hədis Ənəs İbn Məlik radiyallahu anhudan gəlir və sahabə belə buyurur: Suilə Rasulullah sallallahu aleyhi və səlləm anil xamri tuttəxədu xallə qalə lə. Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşuldu ki, şərab sirkə edilə bilərmi? Dedi ki, xeyr. Hədis Müslim və Tirmizidə keçir və İmam-ı Tirmizi, Allah ona rəhmət etsin, Allah hamısına rəhmət etsin, hədisin həsən səhih olduğunu qeyd etmişdir. Və indi isə hədisin izahına keçid alaq. Deməli, hədisdə Ənəs radiyallahu anhu, Allah ondan razı olsun, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşuldu. Yəni, soruşan bilinmir kimdir. Hər bir halda elm əhli qeyd edirlər ki, yəni soruşan kim olduğu o qədər də önəmli deyil. Əsas önəmli olan məsələ, yəni əməlin hökmüdür. Bu əmələ verilən şəri hökmdür, hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onun barəsində bizlərə xəbər verib. Və həmçinin hədisdə xamr kəlməsi keçir. Soruşulur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən yəni şərab, yəni şərabdan sirkə etmək olarmı? Xamr ümumiyyətlə alimlər qeyd edirlər ki, ağlı dumanlandıran hər bir şeydir. Necə ki, möminlərin əmri Ömər ibn Xattab deyib ki, xamr ağlı dumanlandıran, yəni onun üzərini örtən şeydir. Hansı maddədən hazırlanmasından asılı olmayaraq insana ləzzət, keyf, fərəh hissi verərək sərxoş edən, ağlını başından alan, beynini dumanlandıran hər bir şey xamr adlanır. İstər üzümdən, istər xurmadan, istər buğdadan, istər arpadan, istərsə də digər dənli bitkilərdən olsun, hər bir sərxoş edici xamrdır və o müəyyən bir şeylə məhdudlaşmır. Şərab, ümumiyyətlə spirtli içki, ağlı başdan alan şeylər Quran, sünnə və müsəlmanların icması ilə haramdır. Və həmçinin sağlam düşüncə və ağıl da şərabın haram olmasını tələb edir. Çünki sahibini dəlilər səviyyəsinə endirir, Allah qorusun. Buna görə də görərik ki, sərxoş adam həyat yoldaşını boşayır, sərxoş adam həyat yoldaşını öldürə bilər, övladlarını öldürə bilər, dostunu, qardaşını, yoldaşını. Onun üçün bunların heç bir fərqi yoxdur. Sərxoş adam, yəni hətta öz doğma, əzizinə qarşı ən çirkin, ən murdar, ən iyrənc hərəkətləri edə bilər. Və bu da, yəni bu əməlin təhlükəsidir, nəticəsidir, pis sonluğudur. Onun hər bir müsəlman çalışmalıdır ki, bu şeyə qurşanmışları həmin bu əməllərindən çəkindirsinlər. İstər spirtli içkilər olsun, istərsə narkotik vasitələr olsun, fərqi yoxdur. Hamısından müsəlmanlar uzaq durmalı. Çünki bütün şərlərin başında bunlar durur. Və ona görə də spirtli içkilər barəsində və onların o əxavatları, o bacıları barəsində deyilib ki, onlar yəni bütün çirkin və murdar işlərin anasıdır. Bütün şərlərin açarıdır. Bütün baş verən hadisələrə baxsa, televizorda, radioda, sosial şəbəkələrdə rastımıza çıxır. Görürsən ki, qətillərin çoxusu, dava dalaşların çoxusu insanların həbsə düşməyinin
Əksər səbəblər nədir? Sərxoşluqdan olur. Və bunun nəticəsində kimsə kimisə öldürür, kimsə kiməsə təcavüz eləyir və ona görə buna qarşı hər bir zaman müharibə aparılmalıdır. Belə şeylər qadağan edilməlidir. Spirtli içkilər, narkotik və həmçində ona yaxın olan şeylər, siqaret və s. belə axır. Ona görə cəmiyyəti bu kimi şeylərdən təmizləmək lazımdır ki, cəmiyyət təmiz, sağlam, pak olsun. Hətta Allah qorusun, yəni insan elə bir dərəcəyə gəlib çata bilər ki, hətta öz yaxını ilə, anası ilə belə üzr istəyirəm, yəni hətta yaxınlıq edə bilər. Necə ki, bu ölkələrin birində baş verib, İbn Hüseyin Rahimullah, Allah ona rəhmət etsin, danışanda qeyd edir ki, illər öncə jurnalların birində oxumuşdum ki, bir gənc sərxoş vəziyyətdə anasının yanına daxil olub, ona əxlaqsızlıq təklif edərək onunla zina etmək istəyib, Allah bizi qorusun və sonda anası ilə zina edib, səhər açıldıqda bu hadisəni hiss edib və anasının yanına gəlib deyib ki, ey ana, mən belə-belə iş görmüşəmmi? Anası oğlunun halına acıdığı və qorxduğu üçün deyir, xeyr. Lakin gənc anasına and istəyir ki, mütləq həqiqəti deməlisən. Anası xəbər verir hadisəni, gənc çıxır həmin yerdən, hamama daxil olaraq üzərinə, yəni başına yanacaq tökür və nəticədə özünü yandırır, Allah qorusun. Və baxın, şərab içdi, spirtli içkini qəbul elədi və Allah qorusun anası ilə yaxınlığına getdi və sonda özünü öldürdü, intihar elədi. Və buna görə də hədisdə həmin bu şərab Ummul Xəbəis adlanıb, Ummul Xəbəis. Yəni bütün pisliklərin anası, miftəhu kulli şər, hər bir şərin asarı adlandırılıb. Ona görə ağıl, hətta şərabın haram edilməsinə şəriəti dəstəkləyir. Şəriəti dəstəkləyir. Lakin insanlar Allahın onu halal buyurduğu dövrlərdə onu adət etmişlər. Şərabın ilkin mərhələsi Nəhl surəsi 67-ci ayədə Uca Allah buyurur: وَمِنْ ثَمَرَاتِ النَّخِيلِ وَالْأَعْنَابِ Xurma ağaclarının meyvələrindən və üzümlərdən تَتَّخِذُونَ مِنْهُ سَكَرًا Sərxoş edici içki əldə edirsiniz. Yəni, onunla sərxoşluqdan həzz alırdınız. وَرِزْقًا حَسَنًا Həm də gözəl ruzi əldə edirdiniz. Yəni, onu satmaq, almaq, daşımaq və bənzəri işlərlə ruzi qazanırdınız. Və bu ayə şərabın əvvəllər dəlil ilə halal olması idi. Və bu şərabın birinci mərhələsidir. Sonra ikinci mərhələsi isə Bəqərə surəsi 219-cu ayədə Uca Allah şərabdan çəkindirməyi dolayısıyla qadağan etdiyini bildirir. Yəsəlunəkə anil xamr vəl meysir Səndən şərab və qumar haqqında soruşurlar. Qul fihimə ithmun kəbir De ki, onlarda həm böyük günah və mənafi'u linnəs həm də insanlar üçün mənfəətlər var. Və ithmuhumə əkbəru min nəf'ihimə Lakin günahları mənfəətlərindən daha böyükdür. Onların günahı mənfəətindən daha böyükdürsə, aqil insan az bir mənfəət naminə daha böyük bir günahı işləməz. Bu ikinci mərhələ. Üçüncü mərhələyə gəldikdə isə Uca Allahın bu sözüdür. Nisa surəsi 43-cü ayə Ya eyyuhəl-ləzīnə əmənu Ey iman gətirənlər La təqrabus salətə və əntum sukara Həttə tə'ləmu mə təqulun Sərxoş olduğunuz zaman nə dediyinizi anlayana qədər namaza yaxınlaşmayın. Burada ayədəki həttə kəlməsi barəsində elm əhli buyurur ki, yəni hətta nə dediyinizi anlayana qədər namaza yaxınlaşmayın. Bəziləri deyiblər ki, hətta qədər kəlməsinin həm səbəb, həm də hədd bildirən mənada olması ehtimal olunur. Əgər
hədd mənasını götürsək, mənası belədir ki, ayənin ayılana qədər namaza yaxınlaşmayan. Yox, əgər səbəb mənasında götürsək, mənası bu olur ki, biz sizə namazda nə dediyinizi bilməyiniz üçün sərxoş halda namazı qadağan etdik. Və bu kəlmə hər iki məna üçün də uyğundur. 4-cü mərhələyə gəlincə Maidə surəsindədir, 90-cı ayə və nazil olan son ayələrdəndir. Şərabın haramlığı barəsində, spirtli içkinin haramlığı barəsində və bu ayədə şəraba dair qətiyyən hökmün ləğv edilmiş heç nə yoxdur. Uca Allah buyurur: Ya eyyuhellezine amanu, ey iman gətirənlər, innəməl xamru vəl meysiru vəl ansab vəl əzlam ricsun min əməli şeytan. Şərab da, qumar da, bütlər də, faloxlar da şeytan əməli olan murdar bir şeydir. Fəctənibuhu ləalləkum tuflihun. Bunlardan çəkinin ki, bəlkə nicat tapasınız. Yəni, subhanallah, baxaq, uca Allah ondan çəkinməyə əmr etdikdə bunun nəticəsində bəyan elədi ki, bəlkə nicata çatasınız. Fələh, nicat, uğur o şey deyilir ki, insanın əsl nicata çatması, uğura nail olması odur ki, insanın istədiyə nail olması və qorxduğundan qurtulması əhatə edən bir geniş kəlmədir nicat kəlməsi. Əzəmətli kəlmədir. İstədiyinə nail olursan xeyrə və həmçinin də qorxduğundan əmin olursan, xilas olmuş olursan. Yəni, istədiyinə nail oldun, şərabı tərk edərsə insan, qumarı insan tərk edərsə, bütləri ibadəti tərk edərsə, faloxlarına inanmağı insan tərk edərsə, insan xeyrə çatar və onların şərindən əmin olmuş olar. Bu əsl nicatdır, bu əsl fələhdir, bu əsl qurtuluşdur, bu əsl uğurdur. Və təsəvvür edək ki, təsəvvürünüzə gətirin ki, şeytan şərabla, qumarla insanların arasına ədavət salmaq istəyir, kin-küdurət salmaq istəyir. İnnəmə yuridu şeytan istəyir ki, ən yuqa beynəkumul ədavətə vəl-bəğda fil-xamr vəl-meysir. Şərab və qumarla aranızda ədavət və kin salmaq istəyir. Və yasuddakum an zikrillah və anis-salah, və sizi namazdan və Allahı zikr etməkdən, yad etməkdən yayındırmaq istəyir. Fəhəl əntum muntəhun. Buna son qoyacaqsınız. Yəni, insan artıq bunları tərk eləyib, namazını vaxtında yerinə yetirdisə, Allahı zikr etdisə, xeyrə çatdı və həmçinin əksindən uzaqlaşdı. Namazı gecikdirməkdən, namazı qılmamaqdan və Allahı zikr etməməkdən uzaqlaşdı. Bu insan əsl nicatıdır, əsl uğurudur. Və bu ayədəki Maidə surəsi 91-ci ayədə uca Allah buyurur ki, fəhəl əntum muntəhun. Son qoyacaqsınızmı? Əgər ayədəki son qoyacaqsınızmı ifadəsini sual kimi götürsək, elə ayə sual formasında olacaq. Son qoyacaqsınızmı? Və sahabələr dedilər ki, son qoyduq. Yox, əgər bunu əmr mənasında olan sual kimi götürsək, mənası o zaman olacaq ki, artıq son qoyun. Necə ki, uca Allah buyurur, qul, de ki, innəmə yuhə iləyyə, mənə ancaq belə vəhy olunur ki, ennəmə ilahukum ilahun vahid. Sizin ilahınız tək olan ilahdır. Fəhəl əntum muslimun. Artıq müsəlman olacaqsınızmı? Yəni, müsəlman olun. Ənbiya surəsi 108-ci ayə. Hər bir halda, əziz qardaş abazlarım, hörmətli dinləyicilər, biz şərab ayəsindəki mərhələləri qeyd etdik, 4 mərhələ və yekun olaraq, nəticə olaraq buyurduq ki, şərab haramdır, spirtli içkilər haramdır və bu barədə Quran buna dəlalət eləyir,
Peyğəmbər sallallahu əleyhi və səlləm səhih sünnəsi, hədisləri və həmçinin müsəlmanların yekdiliyi, icması buna sübutdur ki, spirtli içkilər, şərab haramdır. Və şərhin davamına keçsək, izahın davamına, hədisdə soruşuldu ki, sirkə düzəltmək olarmı? Sirkə içərisinə xurma, üzüm və ya bənzəri bu kimi şirinləşdirici şeylər qatılan və maye halına gətirilən bir qidadır. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşuldu ki, şərab olan bir maddəni ona müdaxilə edərək insan müdaxiləsi olduqda onu sirkəyə çevirmək icazəlidirmi, yoxsa yox? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, xeyr. Yəni, bu proses düzgün deyil, olmaz. Çünki şərabın hökmü odur ki, şərab varsa tökülməlidir, boşaldılmalıdır, yox edilməlidir. Və ondan sirkə də düzəltmək olmaz. Əgər Rasulullah sallallahu əleyhi və səlləm şərabın sirkəyə çevrilməsi üçün saxlanılmasının və ya onun şərabın sirkələşdirilməsini qadağan edibsə, o zaman onu yenidən gələcəkdə içmək məqsədi ilə saxlamaq min bəbul əvlə daha öncəliklə qadağandır və bu məsələdə heç bir şək şübhə yoxdur. Şərabın əlaməti isə budur ki, müəyyən bir həddə çatdıqda daşır və üzərində köpük yaranır və belə ki, köpük qabın yarısına və ya ağzına qədər qalxa bilir. Və şərab elm əhli qeyd edib ki, iki yolla sirkəyə çevrilə bilər. Bir, ya özü-özünə şərab sirkəyə çevrilir. Əgər insan müdaxiləsi olmadan özü-özünə sirkəyə çevrilərsə, cümhurun, elm əhlinin əksəriyyətinin rəyinə görə təmiz və halaldır. Hətta bu barədə bəzi alimlər icma nəql ediblər. Və ikincisi isə insan müdaxiləsi ilə əmələ gələn sirkə, hansı ki, şərabdır və insan buna müdaxilə edib və sonra isə sirkə əmələ gəlib. Və bu məsələdə alimlər arasında fikir ayrılığı var. Hənəflərə, maliklərə və həmçinin İmam Əhmədin bir rəvayətinə və həmçinin şafilərin bəzilərinə görə hətta insan müdaxiləsi ilə şəraba insan müdaxilə eləsə və sirkə əmələ gəlsə, o zaman o sirkədir. Çünki maddənin, belə deyək də, mahiyyəti dəyişib, çevrilib, sirkə halına keçib. Və şafilərin əksəriyyətinə və həmbəlilərə görə isə əgər insan müdaxiləsi olubsa, onlar deyiblər ki, xeyr, bu yəni artıq bu sirkə təmiz sayılmır. Ondan istifadə etmək olmaz. Hər bir halda üstün görüş odur ki, insan müdaxiləsi ilə şərabı sirkəyə çevrilmək icazəli deyil. Çünki şərab haram edildikdə Peyğəmbər sallallahu əleyhi və səlləm onun tökülməsini əmr elədi, boşaldılmasını əmr etdi. Hətta şərablar Mədinə küçələrinə töküldü və küçələrdə axıb gedirdi. Əgər şərabı sirkəyə çevirmək halal olsaydı, Peyğəmbər sallallahu əleyhi və səlləm onu sirkə eləməyə əmr eləyərdi. Hansı ki, ondan soruşuldu, şərab var, mövcuddur, onu sirkəyə çevirə bilərikmi? İnsan müdaxiləsi ilə yoxsa ki, yox. Peyğəmbər sallallahu əleyhi və səlləm sirkə eləməyə qadağan eləyir. Çünki şərabın tökülməsi malın tələf edilməsi sayılır, israf sayılır. Əgər şərab sirkə olaraq fayda versəydi, Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyərdi ki, o qalan şərabdan sirkə eləyin, israf olmasın. Halbuki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərə baxanda görərik ki, malın tələf edilməsini
israf edilməsini qadağan edib. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin şərabın tökülməsini əmr etməsi bizə öyrətdi ki, insanın müdaxiləsi ilə edilən sirkə təmiz deyil. Həmçinin rəvayətlərdə sabit olmuşdur ki, atalarından miras olaraq şərab qalmış 2 yetim oğlan var idi. Peyğəmbər sallallahu əleyhi və səlləm yetimlərin malı olmasına baxmayaraq həmin şərabın tökülməsini əmr eləmişdi. Və həmçinin də burada qeyd edilir ki, əgər şərabı sirkəyə çevirmək onu təmiz eləsəydi, Peyğəmbər sallallahu əleyhi və səlləm yetimlərin malını qorumaq üçün onu sirkə etməyə əmr edərdi. Lakin o şərabın tökülməsini əmr etdi və biz bildik ki, onu yəni insan müdaxiləsi ilə həmin şərabı sirkəyə çevirmək olmaz. Yaxşı, əgər bildik ki, onu sirkə etmək haramdır, bəs kimsə bu qadağaya əks çıxıb onu sirkə eləyərsə, insanın ondan istifadə etməsi icazəlidirmi? Bəzi alimlər deyiblər ki, xeyr, icazəli deyil. Bu Həmbəli və Şafi məzhəbinin mövqeyidir. Çünki həmin sirkə haramın izlərindən yaranmış bir haramdır. Haramın qalıqlarından yaranmış bir haramdır. Və bəzi alimlər isə deyiblər ki, ondan istifadə etmək icazəlidir. Çünki artıq o sirkəyə çevrilib. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sirkə barəsində buyurub ki, o nə gözəl yeməkdir. Həmçinin bəzi alimlər qeyd ediblər ki, əgər onu sirkələşdirən şəxs sirkələşdirmənin halal olduğuna inanaraq bunu eləyibsə, bu halda hər kəsin həmin sirkədən yeməsi və onu gətirilməsi, onun ticarəti ilə məşğul olması icazəlidir. Yəni, əgər onu sirkələşdirən müsəlman sirkələşdirmənin halal olduğuna etiqad edirsə, o sirkədən istifadə eləmək olar. Hənəfi və maliklərdən olanlar sirkələşdirmənin halal olduğunu qeyd ediblər və əgər onlardan biri bazara belə hazırlanmış sirkə gətirərsə, bizim həmin sirkədən alıb istifadə etməmiz icazəlidir. Çünki bu sirkə onu hazırlayanın nəzərində haram bir işin nəticəsi deyil, əksinə onlara görə bu əməli etmək halaldır, icazəlidir. Lakin əgər onu sirkələşdirən şəxs bunun haram olduğuna inanırsa, o rəydədirsə, o halda həmin sirkəni istifadə etmək icazəli deyil. Yəni, sirkədən istifadə bu halda olmaz. Və həmçinin qeyd ediblər ki, əgər sirkə qeyri-müsəlman torpaqlarından, diyarlarından gələrsə, biz onu satın alırıq, istifadə edirik və onun haqqında soruşmuruq. Demirik ki, bu şərabdan hazırlanıb, yoxsa ki, yox. Çünki onlar, qeyri-müsəlmanlar, yahudi və xaçpərəstlər bunun halal olduğuna inanırlar. Və sirkə bizim dinimizdə halaldır. Həmçinin əgər o bizə sirkəni halallaşdırmağın halal olduğuna inanan müsəlmanlardan gələrsə, yenə icazəlidir. Çünki bu onlar üçün haram olan bir feili nəticəsi deyil. Lakin əgər o bunun haram olduğuna inanan bir müsəlmandan gələrsə, o zaman həmin sirkəni istifadə etmək olmaz. Və bu çox güclü rəydir və bəlkə də bu məsələdəki rəylərin ən ədalətlisidir. Bu hədisin faydalarından birincisi şərabın haramlığı. Hansı ki, onun sirkəyə çevrilməsinin qadağan edilməsi, min bəbul əvlə daha öncədir ki, onun istifadəsi, yəni şərabın istifadəsi haram olsun. Əgər sirkə düzəltmək olmasa, deməli nədir? Özü də həmin şərabdan istifadə etmək haramdır. Və qeyd etdik ki, bu Quran Peyğəmbərin yolu ilə sallallahu aleyhi və səlləm həmçinin müsəlmanların icması ilə yekdil rəyi ilə sabitdir ki, yəni şərab haramdır. İkinci fayda,
harama aparan yolların bağlanması. Peyğəmbər sallallahu əleyhi və səlləm şərabın sirkə üçün belə saxlanılması qadağan elədi ki, insan onu evində saxlamasın. Çünki nəfsi ona yenidən şərab içməyi vəsvəsə edə bilər. Üçüncüsü, cavab hərfinin bütöv cümləni əvəz eləməsi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşuldu ki, şərabdan sirkə düzəltmək olar? Dedi, xeyr. Peyğəmbər sallallahu əleyhi və səlləmin xeyr deməsi, yəni bunu göstərir ki, yəni cavab hərfi bütöv cümləni əvəz eləyir. Xeyr olmaz. Təbii ki, biz məsələnin təfsilatını əvvəldə qeyd elədik. Və ona görə də bu qayda alimlər qeyd edirlər ki, müqavilələrdə də keçərlidir. Məsələn, birinə bu malı satdın mı deyilsə və o bəli desə, satış reallaşır. Və yaxud da nikah mərasimində oğlana deyildikdə ki, filankəsova filankəs qızını almağa razısınızmı, onunla ailə həyatı qurmağa razısınızmı? Əgər desə bəli, artıq burada nikah bağlanmış olur. Ona görə də mühüm olan budur ki, cavab hərfi inkar üçün xeyr, təsdiq üçün bəli, bütöv bir cümləni əvəz eləyir. Və biz burada bir məsələni qeyd edək. Müəllif İbn Həcər Əsqəlani rahimehullah bu hədisi bu fəsildə şərabın nəcis olmasına dəlil gətirmək üçün qeyd edib. Həmçinin şərab olduqdan sonra onun sirkəyə çevrilməsinin icazə olmadığını və əgər şərab olduqdan sonra sirkəyə çevrilərsə, onun nəcis olaraq qaldığını sübut etmək istəmişdi. Ümumiyyətlə bilmək lazımdır ki, şərabın nəcis olub olmaması barəsində alimlər arasında ixtilaf var. Alimlərin əksəriyyəti, o cümlədən 4 məzhəb imamı şərabın nəcis olduğu rəyindədir. Onlar deyirlər ki, əgər o bədənə, paltara və ya qaba dəyərsə yuyulması vacibdir, çünki o nəcisdir. Və az sayda alim belə hesab edib ki, şərab yəni maddi cəhətdən təmizdir. Onun nəzasəti, murdarlığı yalnız mənəvidir. Onlar deyiblər ki, kim onun maddi cəhətdən nəcis olduğunu iddia edirsə, necə ki, 4 məzhəb imamları dedi ki, onun nəcis olduğunu qeyd edirlər. Və onlar deyirlər ki, az bir qism alimlər deyiblər ki, onlar dəlil gətirməlidir. Çünki əsl olan əşyaların təmiz olmasıdır. Hər bir halda biz keçən mövzuda qeyd elədik ki, haramdır, amma nəcis deyil. Şərab haramdır, amma nəcis deyil. Və cümhur alimlər əksəriyyətinin isə şərabın nəcisliyinə bu ayə ilə dəlil gətiriblər ki, İnnəməl xamru vəl meysir vəl ansabu vəl əzləm. Şərab da, qumar da, bütlər də, fal oxlar da ricsun min əməli şeytan. Murdar şeytan əməldir. Maidə surəsi 90-cı ayə. Buradakı ric kəlməsi nəcis, murdar mənasındadır. Necə ki, Allah Teala başqa ayədə Ənam surəsi 145-ci ayədə buyurur: Qul de ki, la əcidu fīmə uhiyə iləyyə muharraman ala ta'imin yat'amuhu illa an yakuna meytatan aw daman masfuhan aw lahma khinzirin fa innahu rics. Mənə vəhy olunanlar içində ölü heyvan, axar qan, yaxud donuz əti istisna olmaqla hər hansı bir kəsin yeyəcəyi yeməklər içərisində haram buyurulan bir şey tapmıram. Çünki bunlar ricsdir, murdardır. Və həmçə İbn Məsud radiyallahu anhu, Allah ondan razı olsun, Peyğəmbərin sallallahu aleyhi ve sellem yanına təmizlənmək üçün 2 daş və 1 quru peyin gətirdi. Peyğəmbər sallallahu aleyhi ve sellem daşları götürdü
peyni isə ataraq dedi ki, bu ricsdir, yəni nəcisdir, bundan təmizləmək olmaz. Və şərabın maddi deyil, yalnız mənəvi cəhətdən nəcis olduğunu görən alimlər cümhurun bu dəlillərinə belə cavab veriblər. Uca Allahın ayədəki ric kəlməsindəki həmin o ayənin mənası burada məqsəd maddi nəzasət deyil, mənəvi nəzasətdir. Bunun dəlili Allah Teala ric kəlməsi barəsində buyurur ki, ricsun min əməli şeytan. Şeytan əməlindən olan murdarlıqdır. Deməli, bu mənəvi bir əməl murdarlığıdır, maddi murdarlıq deyil. Onlar deyiblər ki, buna digər bir dəlil də odur ki, Allah şərabın maddi cəhətdən nəcis olmayan şeylərlə, qumarla, bütülərlə, fal oxları ilə eyni cərgədə eləyib. Bunlar maddi olaraq nəcis deyirlər. Məsələn, bütlərə toxunmaqla insan nəcis olmur. Qumar maddi bir nəcislik deyil. Eləcə də fal oxları maddi cəhətdən bir nəcis deyil. Və həmçinin də onlar şərabın maddi təmizliyini deyənlər həmçinin deyiblər ki, bizim əlimizdə mütləq bir dəlil də var. Belə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm şərab haram edildikdə insanlar çıxıb onu Mədinənin küçələrinə tökdülər. Halbuki nəcis olan bir şeyi bazarlara və yollara tökmək icazəli deyil. Və üstəlik, Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisində buyurur, 3 lənət gətirən işdən çəkinin, su mənbələrinə, yolun ortasına və insanların dincəldiyi yerlərə və kölgəliklərə nəcis etməkdən çəkinin. Və başqa bir hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, 2 lənət gətirən işdən çəkinin. Sahabələr deyirlər ki, ey Allahın Rəsulü, 2 lənət gətirən iş nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, insanların yolunda və kölgələndiyi yerlərdə nəcis edən kəsdir. Və ona görə də nəcis olan şeylərin müsəlmanların yollarına tökülməsi əsla icazəli deyil. Əsla icazəli deyil. Əgər şərab nəcis olsaydı, sahabələr onu küçələrə tökməzdilər. Həmçinin, əgər o nəcis olsaydı, ev eşşəyi, onun əti haram edildikdə qabları yuduqları kimi şərabdan sonra da qabları yuyardılar. Həmçinin Sahih Müslimdə, Müslimin səhihində sabit olmuşdur ki, bir kişi Peyğəmbərin sallallahu əleyhi və səlləm yanına bir tuluq şərab gətirdi, bir qab şərab gətirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm ona Allahın onu haram etdiyini bilmirsənmi buyurdu. Kişi hədiyyəsindən beləcə vaz keçir. Sonra başqa bir adam o kişinin qulağına nəsə pıçıldayır. Rasulullah sallallahu əleyhi və səlləm soruşur ki, ona nə pıçıldadın? O deyir ki, ona şərabı satmağa əmr etdim. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, onun içilməsini haram edən satılmasını haram etmişdir. Və kişi qalxır, həmin qabın ağzını açır və Peyğəmbər sallallahu əleyhi və səlləmin qabağında şərabı yerə boşaldır. Yəni, əgər biz bu hədisə baxsaq, Peyğəmbər sallallahu əleyhi və səlləm ona həmin qabı yu demədi. Halbuki o an hökmün bəyan edilməsi ehtiyac var idi. Yəni, əgər nəcis olsaydı, Peyğəmbər sallallahu əleyhi və səlləm deməli idi ki, qabı yu. Bundan məlum olur ki, şərab yəni hissi cəhətdən, maddi cəhətdən nəcis deyil, lakin mənəvi cəhətdən nəcisdir. Və o hər bir şərin açarıdır və pisliklərin anasıdır. Və ona görə də buna qarşı hər bir zaman mübarizə aparmaq lazımdır. Yəni, əgər bu işə bulaşanlar varsa, onları bu əməldən çəkindirmək lazımdır. Çünki
bu əmələ görə neçə namuslar tapdalanıb və neçə insanlar öldürülüb. Uca Allah müsəlmanları bu çirkin əməldən mühafizə eləsin. Müsəlmanların diyarlarını, müsəlman torpaqlarını bu çirkinlikdən, bu bulaşıqdan xilas eləsin. Allah müsəlmanları hifz etsin, onları qorusun. Allah bizi eşitməyatına tabun onlardan etsin. Subhanəkəllahumma hamdikə əşhədu en la ilahə illə ənt əstəğfiruke və etûbü ileyk.